Müdafiə Nazirliyi dünən cəbhə bölgəsində baş vermiş hadisələr və döyüş əməliyyatları barədə məlumat yayıb. Düşmənin xeyli sayda canlı qüvvəsi, 2 ədəd T-72 tankı, 1 ədəd BM-21 Grad, Yars, 5 ədəd D-30 haubitsa topu, 2 ədəd ZSU-23-4 Şilka, öz yeriyən zenit qurğusu və döyüş sursatı ilə yüklənmiş 8 ədəd avtomobil texnikası məhv edilib. Ermənistan ordusunun 18-ci motoatıcı diviziyasının müdafiə zolağında hərbi qulluqçular və ehtiyata çağırılmış hərbi vəzifəlilər arasında kütləvi şəkildə fərarlılık halı qeydə alınıb. Bunun qarşısını almaq məqsədi ilə Ermənistan rəhbərliyi görüş və turşusu yaşayış məntəqələrinin avtomobil yollarında hərbi polisin komendant postlarını qurub. 5-ci dağıtıcı alayın müdafiə zolağında mövqe tutan şəxsi heyət arasında xeyli sayda ölən və yaralananlar var. Alayın bölmələrində ərzaq və döyüş sursatı çatışmır. 10-cu alayın müdafiə zolağına könüllüləri daşıyan avtomobil texnikasının vurulması nəticəsində ölən və yaralananlar var. Geri çəkilən düşmən xeyli sayda avtomobil və zirehli texnikanı mövqədə buraxaraq qaçıb. 9-cu motoatıcı alayın müdafiə zolağında artilleriya bataryası məhv edilib. Alay komandirinin müavini isə yaralanıb.